Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Martın 2-sində dünyasını dəyişən tanınmış ilahiyyatçı Məşədi Dadaş Məscidinin axundu Hacı Şahini əvəzləyən şəxsin kimliyi məlum olub. Yeni Sabah az xəbər verir ki, bundan sonra Hacı Şahini Hacı Elbrus Kərimov əvəz edəcək. Bugün saat 13:00-da müminlər Məşədi Dadaş Məscidinə onun imaməti ilə cümə namazı qılacaqlar. Hacı Elbrus Kərimov kimdir? Hacı Şahinin xələfi gənc olsa da məscid cəmaatı tərəfindən yaxşı tanınır. Hacı Elbrus Kərimov 5 noyabr 1992-ci ildə anadan olub. Hacı Şahinin əsas yetirmələrindən biri sayılır. Azərbaycan dili ilə yanaşı ərəb və rus dillərini də bilir. Hazırda Darul Hikmət İlm və Tədris Mərkəzində müəllim və elmi işçidir. Mədrəsə təhsilini bitirdikdən sonra Əl Mustafa Universitetində distant təhsil almağa başlayıb. Darul Hikmət İlm və Tədris Mərkəzində Rus və Azərbaycan bölməsində Ərəb dili, Fars dili, Şəriət və Üsul dərslərini tədris edir. Dini anlama məntiqi adlı kitabın müəllifidir. Kitaba ön sözü müəllimi Hacı Şahin Həsənli yazıb. Mərhum ilahiyyatçı yazmış olduğu ön sözdə tələbəsinin zihni əməyinin yüksək qiymətləndirib. Sələfindən fərqli olaraq Elbrus Kərimov sosial şəbəkələrdə o qədər də fəal deyil. Onun Instagram hesabında cəmi 725 nəfər, YouTube hesabında isə 563 nəfər izləyir. Mərhum Hacı Şahin Həsənlinin öz sevimli tələbəsi Hacı Elbrusa həmişə dəstək olduğu bildirilir. Hacı Şahin sağlığında bir neçə dəfə Məşədi Dadaş Məscidində cümə namazının Hacı Elbrus Kərimov tərəfindən qılınmasına şərait yaradıb. Hacı Elbrus Kərimov ailəlidir. Bir qız, bir oğul atasıdır.